Nazirlər Kabinetinin yanında operativ qərargahın briefingi keçirilib. Unikalor xəbər verir ki, mətbuat konferansında Prezidentin köməkçisi Şahmar Mövsümov və Təbibin Departament müdürü Yağud Qarayeva çıxış edib. Çıxışda operativ qərargah yeni qərarlar qəbul edib. Belə ki, 2021-ci il 1 sentyabr tarixinə etibarən dövlət orqanlarının, qurumlarının, əməkdaşlarının, habelə aşağıda qeyd olunan müəssisələrin işçilərinin əmək və ya mülki müqavilələrlə işləməsinə asılı olmayaraq, azı 80%-nin COVID-19-a qarşı birinci doza, 1 oktyabr tarixinə etibarən isə ikinci doza peyvənd olunması və ya COVID-19-a qarşı immunitet sertifikatının olması tələb edir. Sentyabrın 1-dən işçilərin 80%-i COVID-19-a qarşı vaksinasiya olunması tələb edən müəssisələr müəyyənləşib. Tibb və əczaçılıq müəssisələri, elm və təhsil müəssisələri, ali və orta ixtisas təhsili müəssisəsində təhsil alan, yaşı 18-dən yuxarı olan bütün şəxslərin COVID-19 pasportunun olması tələb edilir. Yaşı 18-dən yuxarı olan şəxslər aşağıdakı yerlərdə qapalı məkanda göstərilən xidmətlərdən yalnız COVID-19 pasportu olduğu halda istifadə edə bilərlər. İctimai əyaşə müəssisələrində, mehmanxanalarda, iri ticarət mərkəzlərində. Son olaraq qeyd edək ki, sentyabrın 1-dən yalnız COVID-19 pasportu olan şəxslər restoran, mehmanxana, ticarət mərkəzlərinə buraxılacaqlar. Əgər epidemioloji vəziyyət pisləşsə, qapanmaya getməyə məcbur olacağıq. Çünki insanlar ölür, xəstəxanalar dolur. Unikalor xəbər verir ki, bunu Prezidentin köməkçisi Şahmar Mövsümov jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə, bunun qarşısını qapanmadan almaq çox çətindir. Əgər insanlar qısa müddətdə kütləvi vaksinasiyaya getsələr, onda qapanmalara ehtiyac olmayacaq, deyə o bildirib.